Kargo 2 pilotsuz uçuş aparatının Türkiye'ye yalnız öz məqsədləri üçün deyil, həm də ixrac edə biləcəyi kamikaze dronlardır. Kargo dronunun əsas xüsusiyyətləri. Kargo 2 pilotsuz uçuş aparatlarının terror və asimetrik müharibə ilə mübarizə aparmaq üçün yaradıldığı vurgulanır. Pilotsuz uçuş aparatının kütləsi cəmi 15 kilogramdır. Kargo 2 havada 30 dəqiqəyə qədər qala bilir. Dron yerdən operator tərəfindən idarə olunur. Operator dronları istənilən obyektlərə, o cümlədən hərəkətli obyektlərə yönəldə bilər. Əgər dronlar hədəfi məhv etməyibsə, sonradan yenidən istifadə üçün operatorun yanına qayıda bilir. Bu pilotsuz uçuş aparatları düşmənin şəxsi heyətini və digər silahsız hədəflərini məhv etmək üçün qəlpəli, yüngül zirehli təhdidlərə hücum üçün kumulyativ, məhdud məkanda yerləşən hədəflərə qarşı isə termobarik döyüş başlıqları ilə təsir edilə bilər. Bundan əlavə, pilotsuz vasitə stansionlar hədəfləri məhv etmək üçün də istifadə edilə bilər. Pilotsuz istifadənin yarım avtonom rejimi kargonun hədəfləri müstəqil aşkar edib vura biləcəyini göstərir. Operator isə yalnız onu müəyyən bir əraziyə göndərməlidir. Operator dronun hücumunu ləğv edə bilər və ya başqa bir hədəfə yönləndirə bilər. Sürün hücumu, yeni texnologiyanın faydaları. Ən maraqlısı 2019-cu ildə pilotsuz kamikaze vasitələrinin istehsalçısı olan STM şirkəti kargo dronlarına əlavə avtonomluq verməsi, eyni zamanda dronların bir böyük dəstə, yəni sürü daxilində birgə hərəkət etmək imkanları üzərində işlədiyini elan etdi. 29-a qədər pilotsuz kamikaze eyni vaxtda sürü halında hərəkət edir. Yüngül zirehli texnikanın karvanları və konvoyları, adi yük maşınları və yolsuzluq avtomobilləri, silah sursat ambarları, təyyarə bazaları, bütün bu obyektlər kargo dronları tərəfindən rahatlıqla məhv edilə bilir. Dron sürüsü ilə düşmən müdafiəsinin bastırılmasına və hədəflərin daha təsirli məhv edilməsinə nail olmaq mümkündür. Sürü texnologiyası sonradan digər pilotsuz aparatlara və sursatlara da tətbiq oluna bilər. İndi Türkiyəni dünya pilotsuz uçuş aparatları istehsalının lokomotivi adlandırmaq olar. Kargo 2 pilotsuz uçuş aparatları verilmiş tapşırıqları yerinə yetirməkdən ötürü hədəfin 6 metr yaxınlığına qədər çatıb, özünü patlataraq ətrafdakı hər şeyi məhv edir. Kargo 1 seriyasına nisbətən daha səssiz olan bu puaları daha uzaq məsafə qət edə və havada daha çox qala bilir. Videoçaxlarla kargonun praktikasında necə hərəkət etdiyini müşahidə etmək olar.